Çox maraqlı olduğu və obyektiv bir müşahidədir. Beynəlxalq media əvvəla bu seçki şousuna ciddi diqqət ayırdı və hamısı da demək olar ki, xüsusi olaraq vurguladı bu 1 sentyabr seçkiləri ilə bağlı yazılarında ki, reportajlarında, yazılarında, analizlərindəki Azərbaycanın ən böyük, əsas, bu epitetlərdən əsasən istifadə olunurdu. Müxalifət partiyası olan Xalq Cəbhəsi seçkiləri boykot eləyib. Bizə istinad olunurdu ki, seçki yox, maskarad olacaq, şou olacaq, nəticələr əvvəlcədən bilinir və həmin o nüfuzlu media vasitələri bütün dünyaya yayırdılar ki, öncədən seçkilərin nəticələri də bilinir. Baxın, söhbət deməli çox saylı, nisbətən xırda saytlardan getmir. Onların sayı çoxdur. Mən onların hamısını izləyə də bilmədim, paylaşmadım da. Amma söhbət məsələn BBC kimi nəhəngdən gedir. The Economist kimi media nəhəngindən gedir. Məsələn, bunlar əgər dünyanın 5 nüfuzlu kütləvi informasiya vasitəsindən söhbət keçsə, bunun ikisi, bunlar ikisidir. Yaxud məsələn, Azadlıq Radiosu Beynəlxalq Korporasiyası, Ümumdünya Xidməti yəni. Bir var ayrı-ayrı dövlətlər üzrə xidmətlər, bir də var Ümumdünya Xidməti, onların analizləri. Yaxud Fransa Milli Radiosunun mövqeyi. Deməli, həddindən artıq çox saylı, yaxud Almaniyanın Deutsche Welle, Alman dalğasının mövqeyi. Bunların hamısının mövqeyində xüsusi vurğulanırdı. Azərbaycanın əsas, ən böyük müxalifət partiyası Xalq Cəbhəsi seçkini boykot edib. Və bizə istinad olunurdu. Bizim mövqeyimizdən istinad gətirərək seçki şəraitinin olmadığını və seçkilərin öncədən saxtalaşdırılacağının bilindiyini vurğuluyurdular. Bu nəyi göstərir? Buradan çoxsaylı nəticələr çıxarmaq olar. Biri ondan ibarətdir ki, burada indi bəzi höcət adamlar bizdən tələb eləyirlər ki, yox, 30 ildir Əliyevlər seçkiləri saxtalaşdırsa da, amma mən videosunu görməsəm ki, bir dəstə bülleteni qutuya kimsə saldı, inanmayacağım ki, bu seçki saxtalaşdırılıb. Deməli, o adamlara cavabı beynəlxalq media verdi. Baxın, The Economics seçkidən əvvəl yazdı. Onlar əksəriyyət seçkidən sonra yazıb, amma The Economics seçkidən əvvəl yazıb. Nə yazıb? Yazır ki, heç kim Azərbaycanda demokratik seçki seçiləcəyini gözləmir. Hamı bilir ki, İlham Əliyevin rəhbərlik elədiyi Yeni Azərbaycan Partiyası yenə də bu parlamentdə əksəriyyət olacaq. Çünki ölkədə repressiv mühit var və ən böyük müxalifət partiyası da buna görə seçkini boykot edib və deyir ki, xalq iradəsi olmayacaq. Baxın, bunu dünyanın ən nüfuzlu kütləvi informasiya vasitələri görür, öncədən görür. Nəyə görə görür, başa düşür? Çünki artıq 10 illərdir ki, bütün dünyanın xəbəri var ki, seçki komissiyaları hökumətin əlindədir. Bütün dünyanın xəbəri var ki, 300 nəfərdən artıq bu ölkədə siyasi məhbus var. Baxın, ATƏT-in hesabatı var dedi deyəcəm. ATƏT-in hesabatında da, Avropa Birliyinin hesabatında da, beynəlxalq medianın seçkiyə verdiyi qiymətlərdə də əsas arqumentlər nə idi, əziz həmvətənlər? Mən başa düşürəm ki, sizin hamınızın fiziki imkanı yoxdur bunları izləməyə. Ona görə də sizə deyirəm. Bax, birinci məsələ gəlirdi ki, seçki real rəqabət mühiti olmadan alternativsiz keçirilir. Bizim boykotumuza istinad olunurdu. Bax, birinci arqument bu idi. İki, seçki məhdud. İndi onlar məhdud deyirlər. Əslində, bu repressiv deyilməli idi. Məhdud siyasi və hüquqi çərçivədə keçirilib. Yəni, imkanlar olmayıb fundamental hüquqlardan istifadə eləməyə. Sonra təsviri də var onun. Sərbəst toplaşma azadlığı olmayıb. Azad media mühiti olmayıb. Seçki qanunvericiliyi məhdud olub. Məhdud hüquqi və siyasi müstəvidə keçib. Yəni, bu seçki günü ilə bağlı məsələ deyil. Ona görə bunu bilirlər də ki, qiymət verəndə. Üçüncü, nəyə istinad ediblər? Kütləvi repressiya şəraitində 300 nəfərdən artıq insanın həbs olunduğu, ictimai fəallara, müxalifətçilərə, jurnalistlərə divan tutulduğu bir mühitdə keçirilib seçki. Baxın, görün, arqumentlər nədən ibarətdir? Yəni, seçkinin xalq iradəsini ifadə etmədiyinin əlamətləri əsasən bunlardır. Hə, bir məntdə seçki günü baş verənlərlə bağlıdır. Baxın, o seçki günü baş verənlər yalnız 3-4 dairədə bizim, mən onların yeri gəlmişəm, əziyyətini çox yüksək qiymətləndirirəm. O 3-4 nəfər ictimai fəal ki, bir neçə dairəni fəallaşdırdılar. Amma seçkilik qiymətləndirməsi ona görə olmadı. Həmin o arqument bir arqumentlərdən biridir ki, seçki deməli məntəqələrində səslərin sayılması 44% çox pis olub. 44%. 3-4 dairə yox. Əslində, real rəqabət olub 3-4 dairədə. Amma
ATƏT-in hələ olduğu 92 məntəqənin 44%-ində səsləri səhv sayıblar. Yəni, hətta rəqabət olmayan məntəqələrdə, dairələrdə belə, bunlar axı saxta yazıblar hər şeyi. Hər şeyi saxta ediblər. Axı, biz danışdıq ki, zorla da olsa 7-8% adam gətiriblər, amma o rəqəmi qaldırıblar 37-yə. Deməli, məcburdular onu saxtalaşdırmağa protokolları. Yəni, hətta rəqabətin olmadığı dairə və məntəqələrdə də səslərin sayılması pis olub. Bunu ATƏT deyir. Baxın, görün, deməli, bunların hamısını nəyi göstərir? Seçki baykot olunsa da, onun seçki olmadığı bilinir. Əksinə, seçki məhz baykot olunduğuna görə, ona daha da sərt münasibət olub. Bu çıxır ortalığa. İkinci nə çıxır ortalığa? Bəli, artıq bəli, bu bizim zəhmətimizə, fədakarlığımıza verilən qiymətdir. Mən bunu təqdir edirəm. Beynəlxalq medianın obyektiv mövqeyidir. Azərbaycanda da hər kəs bunu nəzərə almalıdır. Dünyanın o başında ən müxtəlif ölkələr fikir verin, əvvəla bunlar qlobal media quruluşlarıdır. Amma lap dövlətlər üzrə də təhlil eləsək, burada ABŞ mərkəzli, Böyük Britaniya mərkəzli, Almanya, Fransa mərkəzli, bütün dünyanın mediası var. Və hamısı Azərbaycan Xalq Cəbhəsi Partiyasının bu gün ölkədə əsas aparıcı müxalifət olduğunu öz reportajında, analizində qeyd edir. Çünki bizim başımıza gələnlərdən xəbərdardılar. Çünki bilirlər ki, bu ölkədə son illərdə keçirilən razılaşdırılmış aksiyalarda biz eləmişik, razılaşdırılmayanda biz eləmişik. Çünki bilirlər ki, bütün son 10 illiklərdə bu ölkədə ən çox siyasi məhbus bizim partiyadandır. 50 nəfərdən artıq insan, partiyanın funksiyoneri siyasi məhbus həyatı yaşayıb. 12 nəfər hal-hazırda məhbusdur. Partiyanın sədrinin işi hal-hazırda süni şəkildə məhkəmədə saxlanılır. Partiyanın özünün mövcudluğu məhkəmə tərəfindən sual altına qoyulub və bunu dünya görür. Bu, əlbəttə ki, işin yaxşı tərəfidir ki, dünya artıq Azərbaycandakı vəziyyətin obyektiv necə olduğunu bilir və Azərbaycan xalqı da buradan özü üçün nəticələr çıxarmalıdır. ATƏT-in hesabatı da, Avropa Birliyinin hesabatı da, açıqı ABŞ-ın hesabatı biraz dəngiyib, heç şübhə eləmirəm ki, ATƏT-in hesabatından fərqli olmayacaq. Hamısı prinsipialdır. Və mən bir şeyi çox açıq şəkildə sizə demək istəyirəm. Xəbəriniz olsun, bəlkə də bunu başqaları sizə deməyəcək. O seçkilərdə ki, biz iştirak eləmişik və minlərlə saxtakarlığı təsbit edən aktlar yazmışıq. 7-8 dairənin, yüzlərlə məntəqənin nəticəsinin ləğv olunmağına nail olmuşuq. O seçkilərlə bağlı ATƏT-in yazdığı hesabat indikindən daha yumşaq idi. İndi yazılan hesabat daha sərtdir. Bilirsiniz niyə görə? Çünki əslində obyektiv olublar. Bəli, saxtakarlıq çox dəhşətli idi 2005, 2010, 2013-cü il seçkilərində. Amma buna baxanda, bugünkü 2024-cü il mühitinə baxanda o zamanki baskı indikindən az idi. İndiki qədər siyasi məhbus yox idi. İndiki qədər deyildi repressiyalar. Ona görə də və rəqabət var idi. Xüsusən 2005-ci ildə müəyyən rəqabət vardı. 2010-cu ildə lap aşağı salındı. 2013-cü ildə daha da aşağı salındı. Amma indi rəqabət yoxdur ümumiyyətlə. Və bu sizə sübutdur. O kim ki məsuliyyətsizcəsinə, DTX-nın tezisinə, trollarla bir yerdə deyir ha ki, müxalifət evdə oturdu, hökumətin seçkini saxtalaşdırmasına kərait yaratdı. Güya bizim orada müşahidəçi o seçkinin saxtalaşdırmasının qarşısını alacaqdı. Əksinə, biz rəqabət görüntüsü yarada bilərdik. Biz bu işi ciddi almış ola bilərdik. Baxın, görün, necə kömək elədik hökumətə ki, ən negativ rəyi indi yazıblar Azərbaycan hakimiyyəti haqqında. Azərbaycanda keçirilən seçkilərlə bağlı ən negativ, sərt, tənqidi hesabat bax, indi yazılıb. Biz seçkini baykot eləmişik, indi yazılıb bu. Bizim iştirak elədiyimiz seçkilərdə təəssüf ki, bu qədər sərt olmuyor münasibət. İndi həmin bu hesabatlardan biz tam razıyıq mı? Xeyr, tam razı deyirik. Yəqin ki, bizim deməli, sadiq izləyicilərin xəbəri var. Mən ATƏT müşahidəçilərinin, Parlament Assambliyasının, deputat müşahidəçilərinin böyük bir qrupu ilə görüşdüm. Və onların qarşısında çıxış elədim. Və onlara çox açıq şəkildə ölkədəki vəziyyəti danışdım və bir xahiş elədim. Dedim ki, siz hər dəfə hesabat hazırlayanda seçkidən sonra mən oranı belə ürək ağrısı ilə oxuyuram ki, siz obyektiv çox şey deyirsiniz, amma mütləq o balans xatirinə, bilmirəm, diplomatik dillə ifadə eləmək üçün yaxud sizin daxili hansısa bir qaydanız var, motivini dəqiq bilmirəm, amma mütləq
bir yaxşı müsbət məqamlar axtarıb tapmaq istəyirsiniz orada. Yazırsınız ora müsbət məqamları da. Bu ölkənin seçki prosesində yoxdur müsbət məqam. Onu yazmayın, ondan ötürü özünüzə əziyyət verməyin. Amma yenə də tapıb o iki dənə müsbət məqam yazıblar. Mən məsələn ondan narazıyam, özlərinə də deyəcəm. Nədir bu? Yaxşı təşkil olunub. Yaxşı təşkil olunub. Nədir? Təşkil olunan özü nə idi? Saxtakarlıq. Saxtakarlığın yaxşı təşkil olunmağı müsbət məqamdır. Xeyr, mən bunu hər yerdə deyəcəm onlara. Saxtakarlıq əgər işin mahiyyəti saxtakarlıqsa, məsələn, oğurluq işinə baxılır məhkəmədə. Məhkəmə necə deyə bilər ki, oğurluq pis cinayətdir, amma sən çox səliqəli işləmsən bu oğurluğu həyata keçirən zaman. Əlində əlcək var idi, üzünə maska taxmışdın, yaxşı gizlənmişdin. Demək olar, indi bu seçki başdan ayağa saxtadır, amma proses çox yaxşı təşkil olunmuşdur. Mən bunu müsbət məqam saymıram və hesab edirəm ki, bu qədər prinsipial mövqe bildiriləndən sonra bunu deməyə ehtiyac yox idi. Yaxud ikinci müsbət məqam nədir? Seçki komissiyalarının rəhbərliyində xanımların iştirakı yüksək idi, 30% idi. Mən bunu müsbət məqam saymıram. Yaxşı iş deyil ki, xanımlara tapşırsınlar və biz də sevinək ona. Axı bu saxtakarlıq işini xanımlara tapşırmaq iki qat eyib bunu tapşıranlara. Yaxşı işi tapşırsaydılar, deyərdim ki, hə, burada gender bərabərliyinə çalışıblar. Amma axı bu yaxşı iş deyil, saxtakarlıq işini niyə görə Azərbaycanın xanımlarını bu şəkildə, kütləvi şəkildə bu işə bulaşdırsınlar? Məsələn, bu iki məqamdan mən narazı qalmışam. İndi onlar da görünür, o qədər fikirləşiblər, Azərbaycandan qırılmaq istəmirlər də. İndi bu başqa məsələ, burada bir yəqin siyasət də var. Azərbaycandan qırılmaq istəmirlər, hər şeyi deyiblər. İstəmirəm onların o zəhmətli yerə bıraq. Bütün obyektiv hər şeyi deyiblər. Repressiyalarla bağlı, komissiyaların tərkibi ilə bağlı, seçki kampaniyasının olmaması ilə bağlı, rəqabətin olmaması ilə bağlı hər şeyi deyiblər. Amma o iki məqam ki, tapıblar ki, güya tərifləməyə, o iki məqamın özü də əslində Azərbaycan hakimiyyətini rüsva edir. Onlar da yaxşı bir şey deyirlər. Mən hesab edirəm ki, ATƏT, Avropa İttifaqı indiyə qədər ki, seçkilərin içində ən prinsipial münasibətini bu dəfə bildirdi, amma bu da axıra qədər obyektiv deyil. Mən sizdən gizlətmirəm. ATƏT-in müşahidəçi missiyası ilə görüşümdə, mən onlara dedim ki, məsələn, Latin Amerikası ölkələri Venezuela-dakı saxta seçkilərə daha prinsipial münasibət bildirirlər. Birbaşa deyirlər, tanımırım. Özdə indiki seçkini demirəm, bu rəqabətli seçki olub, Gonzales seçilib, axırıncı seçkini, iyul ayında olan seçkini demirəm. Ondan əvvəl 3 dəfə Maduro saxta seçki keçirdi, müxalifət də baykot edib. Həmin o Maduro'nun keçirdiyi və müxalifətin baykot elədiyi seçkiləri Latin Amerikasındakı qonşuları qəbul eləmiyiblər, tanımıyıblar. Mən dedim ki, bu demokratiyanın beşi Avropada Latin Amerikası qədər prinsipial olmalıdır. Artıq sadəcə tənqid eləmək azdır. Həqiqətləri olduğu ki demək azdır. Həm də artıq demək lazımdır ki, bu xalq iradəsinin oğurlanmasıdır. Hakimiyyətin zəbt edilməsidir və biz bunun nəticəsini tanımırıq. Bu qədər aydın demək lazımdır artıq. Amma görünür ki, onlar da Azərbaycan xalqı ilə harmoniyada hərəkət edəcəklər. Azərbaycan xalqı hamılıqla haqqını tələb eləyəndə yəqin ki, beynəlxalq təşkilatların da ritorikası dəyişəcək.